Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən keçirilən xüsusi əməliyyatlar zamanı ölkə ərazisindən külli miqdarda narkotik vasitələri qaçaq malçılıq yolu ilə gətirib narko şəbəkə yaradan 4 nəfər saxlanılıb. Qanunsu dövriyyədən 76 kilogram narkotik vasitə və psixotrop maddə, eləcə də 965 ədəd psixotrop tərkibli hərb çıxarılıb. Daxil olmuş əməliyyat məlumatı əsasında paytaxtın Nərimanov rayonunda keçirilən tədbir zamanı əvvəllər məhkum edilmiş Nazim Zeynalov saxlanılıb. Onun üzərindən və evindən ümumilikdə 66 kilogramdan artıq, o cümlədən 52 kilogram 708 gram heroin, 10 kilogram 312 gram patı, şüşə adlandırılan metamfetamin, 2 kilogram 144 gram marihuana, 1 kilogram triyak, narkotik vasitələrin satışı zamanı istifadə etdiyi elektron tərəzi, 450 ədəd metadon həbi və 1 ədəd narkotik vasitələrin satışı zamanı qeydlər apardığı dəftər aşkar olunub. Baş idarə əməkdaşlarının həyata keçirdikləri əlavə təxirə salınmaz əməliyyat tədbirləri zamanı narko şəbəkənin digər üzvləri Kamal Məmmədov, Qaraoğlan Süleymanov və Samir Rəhimov Bakı şəhəri ərazisində saxlanılıblar. Bu şəxslərdən ümumilikdə 10 kilogram 128 gram heroin, metamfetamin, 515 ədəd ekstazi və metadon həbləri, narkotik vasitələrin onlayn satışı zamanı istifadə etdikləri plastik kartlar, elektron tərəzilər aşkar olunub. Sonuncu əməliyyatlar zamanı saxlanılan 4 nəfərin ətrafında aparılan tədbirlərlə müəyyən edilib ki, onlar narkotik vasitələrin qaçaq malçılıq yolu ilə ölkə ərazisinə gətirilməsini təşkil edən əsas figurlar olublar. Beynəlxalq narko şəbəkənin ölkə ərazisində dayaqları olan Nazim Zeynalov, Kamal Məmmədov, Qaraoğlan Süleymanov və Samir Rəhimov paytaxt, eləcə də bölgələrdə narkotik vasitələrin satışını təşkil edən narkokuryerlərdən ibarət mütəşəkkil dəstə yaradıblar. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Narkotiklərin qanunsuz dövriyyəsində təqsirli bilindikləri üçün saxlanılan şəxslərin hər biri barəsində məhkəmələrin qərarı ilə həbs qətimkan tədbirləri seçilib.